Müzəffər ordumuzun qələbələri və xoş xəbərləri fonunda informasiya və kiber cəhbədə də döyüşlər davam edir. Yerli sosial media istifadəçilərinin bu günlərdə üzləşdikləri ən mühüm problem sosial şəbəkə hesablarının bloklanması və bağlanmasıdır. Bəs belə hallarla üzləşməmək üçün nələr etməliyik? Ötən həftənin maraqlı texnoloji hadisələrindən biri isə düşmənin üzərimizə göndərdiyi drone idi. Müdafiə Nazirliyinin yaydığı görüntülərdə düşmənin açıq-aşkar mülki, yaxud elə çobud dildə desəm, toylarda çəkiliş elədiyimiz dronlardan istifadə etdiyini gördük. Dünya texnologiya aləmində isə bazarın söz sahiblərindən, Apple'dan sonra Huawei öz yeni flagmanını bazara təqdim elədi. Huawei Mate ailəsinin davamçısı Mate 40 seriyası. Ötən həftənin texnoloji xülasəsini Azercell-in təqdimatında qısa olaraq dəyərləndirək. Azercell, rəqəmsal dünyanı yarat. İnformasiya müharibəsində son günlər bizə ən çox maneə yaradan, sözsüz ki, Facebook tərəfindən istifadəçi hesablarının bloklanmasıdır. Şəxsən mənə bu barədə bəlkə yüzlərlə məlumat daxil olub ki, hesabım bloklandı yaxud bağlandı, nə edə bilərəm? Hər şeydən əvvəl onu qeyd edə bilərik ki, hesabınızı açmağın yeganə yolu yenə də sizin özünüzə bağlıdır. Əgər Facebook sizə müəyyən məhdudiyyətlər tətbiq edibsə, bu məhdudiyyətlərin aradan qaldırılmasının elə yeganə yolu qeyd olunan vaxta qədər gözləməkdir. Məhdudiyyətlər adətən 24 saatlıq, 1 həftəlik, 1 aylıq, hətta bəzən 3 aylıq da ola bilər. Bu, sizin nə qədər sıxlıqla qayda pozmanızdan asılıdır. Profiliniz birbaşa bağlananda isə edə biləcəyiniz tək şey Facebook-un sizə təqdim elədiyi ID verification mərhələsindən keçməkdir. Burada Facebook sizdən şəxsiyyət vəsiqənizin şəklini tələb edir və siz o şəkli yüklədikdən sonra ən gec 3 və 7 gün aralığında sizin işə Facebook-da baxılır. Əgər profil məlumatlarınız, vəsiqə məlumatlarınız ilə üst-üstə düşərsə, hesabınız bərpa olunur. Sırf bu səbəbdən çalışın, Facebook hesabınızda istifadə etdiyiniz məlumatlar vəsiqənizdə olan məlumatlarla eyni olsun. Ümumiyyətlə, bu tipli limitləmə və bağlanmalardan yan keçməyin əsas yolu informasiya müharibəsində iştirak edərkən aqressiv rəylərdən, söyüş və təhqirlərdən istifadə etməməkdir. Bir faydalı məlumatı da nəzərinizə çatdırım ki, çalışın düşmən tərəfin media materiallarından, yəni foto və videolarından öz profilinizdə istifadə etməyəsiniz. Düşmən tərəfin ölü əskərlərinin şəklini paylaşmayın. Belə olan halda düşmən sizin profilin müəllif hüquqlarını tapdalamaq səbəbindən şikayət edir. Biraz gülməli səslənir, elə deyilmi? Torpağını tapdalayan səni şikayət edir ki, müəllif hüququmu tapdaladın. Gülməlidir, amma səbirli və diqqətli olmaqda fayda var. Buna görə çalışın, həqiqətləri dünyaya çatdıran səbirli və təmkinli rəyləri yazasınız. Belə olan halda min erməni belə profilinizi şikayət eləsə, heç nə olan deyil. Ötən həftə diqqətimi çəkən hərbi texnoloji hadisələrindən biri də məhz Müdafiə Nazirliyindən yayılan düşmənin dron görüntüləri idi. Təsəvvür edin, Bayraktar, Harop, İti Qovan kimi hərbi dronlarımızın qarşısına düşmən bizim gündəlik istifadə elədiyimiz 4 pərvanəli dronları çıxarıb. Hələ utanmaz-utanmaz bir də bunun üzərinə partlayıcı maddə yerləşdiriblər. Biz belə əməllərdən adətən terrorçuların istifadə elədiyini çox görmüşük. Ermənilər də bundan istifadə eləməklə öz əməllərini bir daha bəyan etmiş oldular. Hə, dronun aqibatı necə oldu bilmək istəyirsinizsə, qeyd edim ki, o dron bu tərəfə keçər-keçməz heç vurulmadan qüvvələrimiz tərəfindən müdaxilə ilə yerə indirildi. Deyəsən, qarşı tərəfin nəinki hərbdən heç texnologiyadan da anlayışı yoxdur. Anlayışı olsa bilməliydi ki, müasir texnologiya bu tipli sənaye dronlarında rahatlıqla havada ikən müdaxilə imkanını verir. Oktyabr ayı smartfon bazarında olduqca hərəkətli bir ay kimi yadda qaldı. 5 nanometrlik arxitekturaya keçid eləyən Apple şirkətindən sonra Çin nəhəngi Huawei də cavab olaraq yeni Mate 40 seriyasını təqdim elədi. Amma yenə bir əmması var, o hamıya məlum olan məsələ. Google əngəlləri. Bəli, yeni smartfonlar gəldi, ancaq yenə də Google servisləri olmadan. Lakin buna baxmayaraq smartfonlar çox cəlb edici özəlliklərlə qarşımıza çıxır. Yeni seriyaya Mate 40, Mate 40 Pro və Pro Plus və Porsche Design Huawei Mate 40 RS modelləri daxil olublar. Mate 40-da 5 nanometrlik Kirin 9000i prosesoru quraşdırıldığı halda üst modellər olan Mate 40 Pro və Pro Plus modellərində Kirin 9000 quraşdırılıb. Smartfonlardan dizayn cəhətdən fərqlənən Pro Plus modelidir ki, onun arxasında 5 ədəd kamera quraşdırılıb. Kameralardan biri TOF sensordur və sensor ön kameranın yanında da quraşdırılıb. Əgər Mate 40 və Mate 40 Pro modellərində 8 RAM görürüksə, Mate 40 Pro Plus modelində bu göstərici 12-dir. Hər üçünün əsas kamerası f1.9 diafram açıqlığı ilə 50 megapikseldir. Batareya tərəfdə isə Pro və Pro Plus modellərində 66 wattlıq sürətli bir enerji yığmanı görürük və bunun yanında 4400 mAh-lıq batareyanı naqilsiz
50 watt ilə enerji ilə təmin eləmək mümkündür. Əslində, bu rəqəm olduqca fantastik rəqəmlərdir, amma realdır. Mate 40-da isə sürətlə enerji yığma dəyəri 40 wattdır və batareya həcmi böyük qardaşlarından 200 mAh geri qalmaqla 4200 mAh-dir. Bu həftəlik bu qədər. Müzəffər ordumuza güc və uğur diləyi ilə sizdən ayrılıram. Özünüzə yaxşı baxın və çalışın sosial mediada erməni təxribatlarının qurbanı olmayasınız. Kanalımızda kifayət qədər təhlükəsizlik videolar var, onları izləməyi və bölüşməyi məsləhət görərdim.